Ötən gün iki erməni yaraqlısının baş tutan məhkəmə prosesi keçəliyi yenidən təsdiq etdi. Düşmən olsa da, Azərbaycan onu düşmənin özünə məxsus davranışla deyil, Azərbaycana xas humanistlik nümayiş etdirdi. Əslində, bu ölkəmizin humanist siyasətini əks Uzun illərdir vətən həsrəti ilə alışıb yanan iki mülk Azərbaycanlının üzərində keçirilən qanunsuz məhkəmə və onlarla Azərbaycanlıya amansız işgəncə verən erməni cinayətkarlarının Bakıda keçirilən məhkəməsi. Azərbaycan və Ermənistan arasındakı növbəti fərq də vurur. Daim atdığı addımlarla dünyaya humanizm mesajı verən Azərbaycan bu dəfə də şiddətə qanunla cavab verir. Üzərindən 30 ilə yaxın vaxt keçməsinə baxmayaraq müharibə cinayətkarları tapılaraq ədalət qarşısında mühakimə edilir. Azərbaycan hakimiyyəti və şəxsən Azərbaycan dövlətinin başçısı Cənab İlham Əliyev bu addımla bir daha dünyaya Azərbaycan və Ermənistanın hüquq siyasətinin və bəşəri dəyərlərə münasibətini nümayiş etdirmiş oldu. Erməniləri bütün dünya tərəfindən tanınan və Azərbaycan dövləti tərəfindən təsis edilən bir yüksək məhkəmə mühakimə edir. Baxmayaraq, bugünə qədər bizim 4000-dən artıq vətəndaşımızın taliyi ilə bağlı məlumat yoxdur. Əli Azərbaycanlıların qanına batan Lyudvik Mkrtıçyan və Alyosha Xosravyanın beynəlxalq axtarışda olmasına baxmayaraq, Ermənistan dövləti onları mühakimə etməyib, üstəlik diversant olaraq Azərbaycan torpaqlarına göndərib. Bu yaraqlıların bədnam əməllərindən zərər görənlərdən biri də Kəlbəcər istiqamətində gedən döyüşlərdə əsir götürülən Yaşar Abdüləliyevdir. O bir ildən çox şəxsən Lyudvik Mkrtıçyanın işgəncələrinə məruz qalıb. Sağ. Deməli, ayağında bu hissədən kəsici alətlə, bıçaqla kəsilib, nəzələnmək üçün ayağını, əlimi bağlayırlar, kəsib baldırımın ətini götürmək istəyirlər, sağ ayağını. Sonra işimə kəndir bağlayırlar, əlimi qolum bağlayırlar, kənardan kusatski ilə dağıtıb çıxadırlar, sağ dışı. Niyə ki, ağzında qızıl iş yox, tam kəndində də gəlib bizə işgəncə verir. Qısaca ona biz orada lox edildi. Ümumiyyətlə, orada Lüdvik deyən yox idi onlar, lox idi. Heç bir cinayət cəzasız qalmır. Bu ali həqiqətə həm də bir gerçəkliyi daxildir, Azərbaycanın humanistliyi. Aytən Əhmədova, Firqət Əhmədov, Tural Qasımov, ATV Xəbər.